Son bir ayda 4500 şəhid ailəsi və müharibəlli dövlət qayğısı ilə əhatə olunub. Bunu parlamentin bugün keçirilən iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev dedi. Bu sahə cənab prezidentin daimi diqqətindədir və onun tapşırıqlarına uyğun olaraq təkcə son bir ayda 4500-dən artıq bizim şəhid ailəmiz və müharibə əhlimiz dövlətin xüsusi qayğısı ilə əhatə olunubdur. Dünən də cənab prezidentin tapşırığı ilə biz Gəncə şəhərində 103 şəhid ailəmizə, müharibə əhlimizə evlər, mənzillər təqdim etdik. Bugün Azərbaycanın 15 rayonunda 60'a yaxın mənzillər təqdim olunur. Ayın sonuna qədər də əlavə 150 mənzilin təqdim olunması planlaşdırılır. Ümumilikdə bu ay, bu il 1500 mənzilin və fərdi evin bu kateqoriyadan olan insanlara verilməsi planlaşdırılır. Bugünə dək artıq əgər proqramın əvvəlindən bugünə kimi olan rəqəmi götürsək, 9000-dən artıq mənzil və fərdi ev təqdim edilibdir. 7000-dən artıq avtomobil təqdim edilib. Dünən yenə 50 avtomobil müharibə əhlilərimizə təqdim olundu və bu proqramda uğurla icra olunur, davamlı olaraq icra olunacaqdır. İkinci Qarabağ müharibəsi bizim böyük zəfərimiz olan İkinci Qarabağ müharibəsinin deməli memarlarına, şəhid ailələrinə və müharibə əhlilərindən artıq 1560 nəfərin sosial ödənişləri, pensiya, müavinət və təqaüdləri təyin olunubdur. 1300 ailə özünü məşğulluq proqramına cəlb edilibdir. Bu proqram çərçivəsində onlara müxtəlif aktivlər təqdim edilmişdir. Dünən də biz Gəncə şəhərində 4 belə ailəni ziyarət etdik. Onların yaratdığı kiçik və mikro bizneslərlə tanış olduq. Digər tərəfdən onlarla rehabilitasiya və sosial psixoloji işdə aparılır. Bugünə dək son bir ay ərzində 2000 deməli, şəhid ailəsi və müharibə əhlinin ailəsi ilə, müharibə iştirakçısının ailəsi ilə sosial-psixoloji rehabilitasiya işi aparılmışdır. Onların bəziləri bizim rehabilitasiya mərkəzlərində sosial və psixoloji rehabilitasiya cəlb edilmişdir. Digərlərinə isə səyyar qayada evlərində bu dəstək göstərilmişdir.